Salam, akşamınız xeyir dostlar. Bağışlayın ki, yayıma biraz gec başladık bəzi səbəblərdən. Ona görə hər bəzdən üzr istəyirəm. Mən elan etmişdim saat 6 və 7-də canlı bağlantıda olacağım. Dünən mənim haqqımda verilən qərarla əlaqədar bu gecə sabaha qədər çox sayda mənə demiyorlar ki, zənglər gəlib, yazıblar. Mən onlara hər birinə təhdiq açıqlama verə bilmirdim. Ona görə məcbur qaldım. Bugün də demək olar ki, eyni vəziyyət tamamilə davam etdi. Telefon demək olar ki, susmadı. Mən ona görə bu canı yayma etməyə məcbur qaldım. Eyni zamanda mənim haqqımda çıxan o sözlərə, söhbətlərə mən açıqlıq gətirəcəm. Bilirsiniz, mən neçə ildir bu partiyada təmsil olunuram. Olduğum müddətdə hər zaman layiqınca öz fəaliyyətimi göstərmişəm. Buna baxmayaraq, mənə qarşı partiyanın içində böyük oyunlar gedib. Əvvəla, mən bunu yenə də deyirəm, 19 oktyabr mitingində Əli Kərimin yanında olan, sona qədər qalan 3 şəxs oldu. Aqil Hümbətov, Niyamətdin Əhmədov. Və mən. Ona görə də hakimiyyət Aqil Hümbətovu, Niyamətdin Əhmədovu ağır şəkildə cəzalandırdı. Yerdə qaldım mən. Mənim şəxsən qadınlığıma və yaşıma görə məni cəzalandıra bilmədilər. Şəxsən məni polis şöbəsində Ramil Yusubovun qardaşı oğlu, rəis özü mənə dedi ki, sənin yaşın müsait deyil. Əgər yaşın biraz aşağı olsaydı, səni çəpsə atardıq. Bunu mənim üzümə rəsmən dedi. Mən bunu yoldaşlara da demişəm. Bunu təsdiqləyə bilərlər ki, öz ətrafındakilər həqiqətən belə bir söhbətin mən o zaman onlara çatdırmışam. Ancaq burada nə oyun getdi? Hakimiyyət məni cəzalandıra bilmədi. Bir qadınam, yalnız başına yaşayan, mənə narkotik ata bilməz. Mənə başqa bir şeylə şərləmə əllərində əsas dəlil sübut yoxdur. Lakin məni partiyanın içində, hər bir partiyada var bu, hər bir partiyanın içində onların öz əməkdaşları var. Partiyada rəlik edənləri vurmaq, onlara qara yaxmaq, onları torbasını tikməyə, onlara köməkli edən iş var. Bunu elə bir partiya yoxdur, elə bir insanlar olmasın. Hakimiyyət məni öz içimizdə, mənimlə çiyin-çiyinə mübarizədə olan insanların əli ilə məni vurmağa başladı. Məni partiya sırlarından azad edilər. Mən fevral ayının 17-sində bizim sədrimiz Hüseyin Ağa Məmmədliyi çağırdım. 5 gün mən ona müraciət etdim. Gəlin görüşək, mənə qarşı partiyanın içində qara yaxmalar var. Bu qara yaxmalar bir ildir davam edirdi. Bir il Tofiq Yaqubunun məhkəməsi müddətində, Nizami rayonunda məhkəməsi getdiyi müddətdə, o zaman bizim partiyə bir qrup yeni xanımlar gəlmişdi. Həmin xanımları mənim kiçik bir məkan işlədirdim. Ora gətirdi bizim partiya uşaqları, onlara bayram üçün süfrə açıldı, orada ziyafət verildi. Mən o zaman İlxan Əliyevə dedim ki, mən bu gələn xanımlara hizmət etdiyimdən, onlarla yaxından tanış ola bilməmişəm. Xahiş edirəm, məni o WhatsApp qrupuna əlavə edin, mən o xanımlarla yaxından tanış olum. Məni qrupa aldılar, həmin qrupda mənə qarşı ilk orada başladı. İlk orada başladı təxribat. Afa İbrahimova, belə bağışlayın, Afa Cəfərova deyilən xanım, Afa Cəfərova profillə gedən xanım, mənə belə bir, bəzi bir söhbətlər vardı, mənə bir iftira atdı ki, güya mənə siyasi məhbuslardan pul gəlir, mən o pulu mənimsəyirəm, güya mənə bazarlıq olub neçə dəfələrlə, mən bunları mənimsəmişəm, bu siyasi məhbuslara verməmişəm. Əvvəla siyasi məhbuslar üçün heç kim mənə pul verməyib, heç bir yerdən belə bir təklif olunmayıb. Mən o zaman ona iradım bildirdim. Əgər əlində dəlil sübut varsa, aç qoy ortaya. Dedi, məndə video var, məndə çeklər var. Mənim hətta yoldaşı dedi, bizim binə qəsəbəsi deyəsən, orada bizim qonşumuz var, Rusiyada yaşayır, o gəlib şəxsən yatırıbdır. Dedim, əgər o adam buradadırsa,
Onun telefonu varsa gəlin dedim, onu da çağırıb bu işi açıqla çıxardaq. Parti rəhbərliyinə də bildirin, gəlsin bir nəfər otursun, mənə dəlil sübut qoysun. Lakin onu etmədilər, dəfələrlə zəng vurdum. Mən sonda Afət Cəfərova məni təhqir edəcəm, ağzı almaq küçə söyüşlərinə söyüdürsəm, zəng vurub bizi narahat eləmə, nə bilim nə. Mən o zaman bu barədə çox əsəb keçirdim. Parti rəhbəridir, həm də bizim ukratırdır. Emin Səlimə məlumat verdim, Nizami Məhkəməsinin həyətində. Tofiq Qabulu Məhkəməsi günü Sadət Cahangir qızına bildirdim. Hətta bunu Saqib bəylə Əliman xanlı bərabər durmuşdu. Orada da dedim, keçənlərdə Saqib bəyə deyəndə dedi, yox, mən eşitməmişəm, deməmsiniz. Onlar da şahidlər ki, mən bunu dəfələrlə müraciət elədiyimə baxmayaraq, bu haqda heç bir tədbir görülmədi. Mən canlıdayım, canlıda, sonra danışarıq. Canlıdayım. Səhifəmdə, profilimdə, səhifəmdə. Mən bağışlayın, üzr istəyirəm, bu telefonu cavab vermək zorunda qaldım. Mən parti rəhbərlə bunlara müraciət elədim. Buna heç bir tədbir görmədi. Hətta o dərəcəyə çatdı ki, mən məhkəmənin önündə az o qədər əsəb keçirdim dəfələrlə. Bu qadını döymək istədim. Artıq yeri deyildi. Yəni, belə bir şey hərəkətə yol verməmək. Özümü zorla zəbt etdim. Tofiq Yaqubliyə hökum oxunan günü belə bir stres yaşadım. Həmi Tofiq Yaqubunun həbs olunması, eyni zamanda Bu xanımın mənə qarşı etdiyi bu hərəkətlər, mən məhkəmədən qurtardıq. Qara Qarayevdəki durağa gəldi, mənim iki ayaqlarım tutuldu. Ayağında ağrılarla məni yanımda Solmaz Əliyeva, Qarabağ qazisi xanım, o mənim qoluma girdi, mənim evə qədər gətirdi. Mən 3 ay qızımın evində qaldım, müalicələr keçirdim, aldım. Rəhmətli, Allah rəhmət üçün, Seyid Feyzullah məni tanıdığı bir həkimə yönləndirdi. Onun sayəsində pulsuz özəldə müayinə keçirdim. O malicəmi aldım. 3 ay müddətində mən ayağa qalxdım. Əgər xatırlarsınızsa, Gözəl xanımı rəhmətə gedəndə mən hasayla gəzirdim. Onun cənazəsinə Paşa Dadaşzadə dedi, mən mütləq orada olmalıyım. Məni gəldi, maşınla götürdü. Mən hasayla getdim, o məclisdə iştirak elədim. Buna heç bir tədbir görülmədi. Bu, mənim içimdə bir xırs qaldı. Ən sonunda, bilirsiniz ki, mən jurnalist fəaliyyətinə başladım. Çünki mənim pensiyam dayandırıldı. Mən pensiyamla heç bir başqa gəlirim yoxdur. Ondan keçimi saxlayırdım. Və pensiyam dayandırıldı. Yenə təşəkkür eləm Almaniyadakı mübarizə uşaqlar yeni bir YouTube kanalı açmışlar. Mənə müraciət etdilər. Dedilər, Dilara xanım, sənin əqidənə, dürüstlüyünə inanımız olduğuna görə biz deyirik, sən bizə orada jurnalist kimi fəaliyyət göstərsən, səni maliyyələşdirək, maaş verək, çünki sənin pensiyanda yoxdur. Onlar 2 ay maaşı ödədikdən sonra gördüm, zorlanırlar. Yeni kanaldır, kanalın heç bir gəliri yoxdur, bunların maliyyəsi olmadığından bu işi dayandırmaq zorunda qaldılar. Mən 2 ay bunları zorladım ki, eybi yoxdur, sadəcə mənim internet pulumu, yol pulumu verin, işi başlamışıq. Kanalımız yaxşı fəaliyyətə başlayıb, istəmirəm iş dayandırılsın. 2 ayda sadəcə bu kiçik xərclərimi, internet xərcimi ödəyə bildilər, sonra artıq dayandırmaq zorunda qaldılar. Ondan sonra mən yeni kanal açdım. Həmin kanalda işləyən zaman Məhməd İbrahimli mənlə danışdı. Sən hansı kanalda işləyirsən, kimdir onlar? Bilsiniz, mənə qarşı bir qısqançlıq olmuşdu. Fatımə Mövlamlı ilə biz bir-iki dəfə sözümüz çəpləşmişdi bu vaxtda. Hətta mən statusda yazmışdım. Mənim Baxtiyar İmanov zəng vurdu, statusu mənə sildirdi. Mən dedim, sizin xətirinizə dünə dalsı kim olursun silməzdim. O statusu sildirdi. Amma çox peşimanım ki, mən o vaxtda o statusları silmişəm. Mən məcbur qaldım, öz kanalımı açdım. Biliriz ki, orada özüm sərbəst. Bu yolla mübarizəm aparmağa başladım. Bir var, hər gün gecə gündüz yazırdım səhərlərə qədər. Bu da bir mübarizə üsuludur mənim üçün. Mən bundan qurub fəxr eləyirdim ki, mən real həyatda insanların içinə girib cəmiyyətə, həm insanları bəzi təbliğat aparırım, marifləndirirəm. Eyni zamanda insanların problemlərini çəkib işıqlandırıram. Bu da mənim üçün bir mübarizə üsuludur. Mən bunu etməyə başladım. Məhməd İbrahim mənə bəzi söz söhbət oldu aramızda. Onu da deyim ki, partiyanın içində mən artıq uşaq deyiləm, gördüyüm çevrəmdən də gördüyüm yaxınlardakı əqidəli dürüst insanlarımıza qarşı bəzi haqsızlıqları gördüm. Mən heç vaxt haqsızlığa susmuram. Bunu mən bildirəndə bunu mən görə-görə susa bilməzdim. Mənə qarşı bu təxribata görə də
Mən Əli bəyə zəng vurdum. Bəy dedi, mən sizinlə görüşmək istəyirəm, sizinlə işim var. Bizim bilirsiniz ki, qərargahımız yoxdur, görüşmə imkanımız yoxdur. Ay, bu telefon. Görüşmə imkanımız yoxdur. Odur ki, biz məcbur qaldıq. Məcbur qaldıq. Yəni görüşə bilmədik. Niyamətdin Əhmədovun bir məhkəməsində mən Əli bəyə yaxınlaşdım. İmkan olmurdu. Məhkəmə girib çıxırdı, gedirdi. Dedim, bəy, mən axısına görüşməli idim. Ən son Niyamətdin hökm oxunan günü Niyamətdinin məhkəməsinə atası və vəkili girmişdi. Heç kimi almadılar. Eyni zamanda Əli bəyə də. Mən Əli bəyə yaxınlaşıb sözümü demək istəyirdim. Mənim Əli bəyə yaxınlaşıb sözümü deyəcəyimi Məmməd İbrahim də bilirdi, Fatımə Mövlan. Bunlar bilirdilər ki, mən Əli bəyə nəsə deyəcəm. Mənə imkan yaratmadılar bəyə yaxınlaşım. Ən sonunda mən bəyə yaxınlaşdım dedikdə, Məmməd İbrahimlə Ruslan Əmirli bəyin yanında gələndə dedim, siz aralı durun, mən bəylə təhlikdə görüşəcəm. Mən bəyə, mənə qarşı olan haqsızlığı, partiyanın içində bəzi parçalamaların olmasını, bəzi insanların, fəalların partiyadan narazılığını mən dilimə gətirdikdə, bəy məndən soruşdu. Bu yaxşı iş deyil partiyanın içində. Dedim, bəy, bu günləri həmin saydım filan kəslər, bu adamlar hanı? Niyə yoxdur məhkəmənin önündə? Bugün burada ən azı 150-200 nəfər olmalıdır. Bax, partiyada narazılıq var. Biri mənə qarşı dedim, təxribat gedir. Mən dedim, artıq dedim, bunu sizə çatdırmaq istəyirəm. Dedi, kimdir bu parçalamanı edən bu partiyada, təşkilatda? Mən Məhməd İbrahimin, bəli, dedim. Mən heç vaxtı, istər atam olsun, bu günləri erməni haqsızdır. Haqlı, atam haqsız olursa, dünyadan sevdiyim insan atam olub, erməninin tərəfini tutaram, atama tərəf deyərəm ki, sən haqsızsan, bu günlər düşmanım da olsa erməni haqlıdır. Mən dedim, bəyə çatırdım ki, Məhməd İbrahimdir. Partiyada öz qruplaşma yaradıblar, öz ətrafındakı qrupla o birisi bəzi insanlar, fəal insanlar küstürürlər, narazılıqlar var. Mən bunları görürəm, mən bunları yol vermək istəmirəm. Çünki illərdir canını qoyub, 33 ilini mübarizədə qoyub, Əli bəy, hətta dedim, bəy, sizin gəncliyiniz bu yolda gedib. Mənim sizə sədaqətimi də, dürüstlüyümü də, mübarizəmi də bilirsiniz. Dedi, bilirəm. Mən dedim, siz 30 ilinizi çox ömrünüz gedib, gəncliyiniz bir yolda gedib. Sabah partiyada hər hangi bir olayın olmasına mən yol vermək olmasının qarşısını almaq üçün mən bunu sizə çatdırıram. Biz bununla danışdığımız zaman bizdən 3 addım aralda Məhməd İbrahim telefon əlində, güya telefonla oynamaq məqsədindən bizi dinləyirdi. Əli bəylə danışandan sonra... Bəli, bəli, Kamil Vüqarlı, bəli, sən kimsən bilirəm, elə həmin adam özüsən, mənə saxta profillə yazsan, indi hamısını cavab verir, hamısını açıqlayacam, onu da deyəcəm. Bircə-bircə, mənim noxsanım nə var, gerçəklər hər şey deyəcəm, qoy bütün hər kəs bilsin. Mənə zəyin vurdu, mənlə bir saat böyük bir mübahisəmiz oldu, ondan sonra biz salam əlikimiz ondan kəsildi. Məhməd İbrahim... Öz ətrafına yığdığı bir qrup insanlarla mənə qarşı təxribatlar yaratdı, bəli. Mən sizə deyim, Fatımə Mövlamlı partiyanın üzvü olmayadığı halda, onun əli ilə mən mediada olduqda, mediadakı Fatımənin öz çevrəsinin bir-iki oradakı dostları var, onların əlinə mənə təxribat yaratmağa qalqdılar, təxribat yaratdılar. Güya ki, mən, yadınızdadırsa, Fəvarət meydanındakı o aksiyada Tofiq Yaqublu tutuqlandı, Paşa Dadaşzadənin qolu qırıldı və Paşa Dadaşzadənin 32 yaşında qızı da bizlə bir yerdə, Paşa Dadaşzadəni xəstəxanaya götürdüm. Orada qolunu saat 1-ə qədər, orada nə lazımdır, olundu, bunu evinə götürdü. Eyni zamanda biz orada olanda Meydan TV-nin jurnalisti də oradaydı, gözləyirdi Paşa Dadaşzadənin intervyu alsın. O da bizlə bərabər Paşanın evinə gəldi, orada çəkiliş etdim. Əvvəl ona çatdırım ki, biz bura gələndə, ora gələndə, orada polislərdən Orxan müəllim, bilmirəm, Səbalidə nə işləyir, bir də o birisinin adını da unutdum, Ehtivardır deyəsən. Onlar bizi yola saldı. Həmin zaman Sadət Cahangir qız da oradaydı, Asif Yusifli idi. Onlar da gördülər ki, biz Paşa bəy, mən qoluna girmişəm, videolarda da var, görmüşsünüz, bunun maşını gəldik. Həmin zaman
polis rəisi, polis həmən onlar maşını saxladılar. Mən maşına keçib şoförün yan tərəfdə maşına oturdum. Paşan bəylə qız arxada oturdu. Videoda da var. Həmin polisdən Orxan müəllimin yandakı ismini unutdum, o polkovnik idi. O çıxardı taksiyə 5 manat taksi pulunu da bu verdi. Bunu mən görəndə dedim Paşa bəy, indi bunu dedim görürlər, bunu dedim söz edərlər. Adamı canıya dedər, verir polis dedi, bəyəm bu xalqın düşmanıdır. Nə olsun ki? Biz getdik xəstəxanaya. Xəstəxanada gedəndə yolda Paşa bəy də, qızı da dedi ki, mənim qolumun qırıldığını, mitikdə olduğunu demirsən. Orada qeydə alınır. Dedim, niyə? Dedilər ki, qızı dedi, mənim atamı öldürərlər. Paşa bəy dedi, mənə dedi, həkimlər baxmaz. Özü də canlıya girib, öz fikrini, sözünü yaza bilər. Hətta baxdı, özü də açıqlama verib ki, mənim dediyimi doğruluyub. Bəs mən dedi, yaxşı baxmazlar, mitikdə olduğumu gizli, ona görə açıqlama. Biz özümüz qeyd elətdirəcəyik. Axı, mənim artıq başqa bir çıxışım qalmadı. Onlar özləri xəstəxanada orada yazılır, bu qol necə olub, harada olub. Paşa bəy dedi, yıxılmışam. Dedilər, harada? Dedi, Flarmoniya bağında. Mən buna görə çox hissləndim Paşa bəyə. Paşa bəyin, Paşa Dadaşzadədən gedir söhbət bilirsiniz. Həmin zaman Paşa bəyin aldılar qolunu kipsə aldığı zaman. Qızı da dışarı çıxdı. Bu zaman qeyd aparan xanım məndən telefon nömrəsini istədi. Məndə telefonda zarətka qutardığına görə telefonların nömrələri qeydli olduğundan əzbər bilmirdim. Mən öz nömrəmi verdim. Sabahsı günü mənə telefon gəldi polis şöbəsindən. Biz Paşa müəllimlə görüşmək istəyirik. Deyim, kimsiniz? Dedilər, biz polis şöbəsindənik. Dedim ki, Paşa müəllim yoxdur, nə lazımdır sizə? Dedi, o dünən dedi, yıxılıb o flarmoniya bağında qolu qırılıb, onunla əlaqədar ifadəsini alacaq, bu hadisə necə olub. Dedim, xeyr, o yıxılmayıb. O mitingdə olub. Dedi, necə, yəni, axıb, rap bu şeydə elə gedib, xəstəxana tutanağında elə qeyd olub. Dedim, vəziyyət odur ki, onun qızın da biraz xəstəlidir, biraz psixi problemi var, psixoloji. Paşa bəy də özü istəmədi, qızının sözündən çıxmadı, qızı çox baskı elədi. Orada belə yazdırmaq zorunda qaldı. Dedi, niyə? Dedim, qorxdu ki, mənə baxmazlar, qızı dedi, mənim atamı öldürərlər. Hətta bu sözümə polis güldü. Dedi, bu nə deməkdir, bu hansı ölkədə yaşayır? Dedim, artıq insanlarda elə bir duyğu yaranıb ki, mitingə gidənə nə edirlər? O da dedim, belə bir düşüncəsindən bu fikrə gəldi. Ona görə də belə qeyd olundu. Mən, Paşa bəyin oğlu gəldi, qardaşı, bacısı gəldi xəstəxanaya. Mən amma çıxdım koridorda, artıq o dərəcədə əsəb keçirdim ki, bunların bu yazdığına görə. Paşa bəyin oğlu da məndən razılaşdı. Mənə dedilər, xan, sən gərək qoymaydın. Dedim, oğlu, mən qaxı qarışa bilmərəm, şəxsi işinizdir bu sizin ailəvi. Demək, belə məlum oldu ki, sabahsı günü mən Paşa bəyə ilə getdim. Sadı Cangir qızı, partiya rəhbərinin adamlar gəlmişdi Paşa bəyin ziyarətinə. Orada bu söhbəti açdım, Paşa bəy də özü bilir. Sözümün canı ondadır ki, bunu gətirib, mənə belə bağladılar ki, güya mən polislə əlbir olmuşam, bunu mən yazdırmışam orada. Mən belə qeyd almışam, polislə mənim anlaşmam olub, güya mən polislə pul almışam, bunu mən belə qeyd elətdirmişam. Hansı ki, bunun heç bir əsası yoxdur. Bunu mən burada açıqlamaq istəyirəm. Bax, qara yaxma buradan başladı mənə. Sonra gəldi, aksiya oldu. Tərtək cinayəti ilə əlaqədar analar aksiya edirdi şəhər metrosunun önündə. Aksiya çəkilişindən sonra 5-6 dənə jurnalist yanmışdıq şəhər metrosunun qabağında, polislər də ətrafımızda. Bu olmuşdu bizim fəvvarələr meydanındakı aksiyada bizi ki tutub 9-cu polis şöbəsinə aparmışlar. Ondan 3-4 gün sonra mən o polisin birinə dedim ki, mən bilmədim heç, sən demə 9 nömrəli şöbənin rəisiymiş adı da İlqar. Mən o günü bildim o rəis odur, ona qədər elə bildim Orxan müəllim də oranın rəisi. Dedim ki, hana dedim Orxan müəllim dedim, zarafat elədim. Dedim, 36 nəfər, 35 nəfər apardı, doldurdu zala dedim, qonaqlarını aç saxladı. Adam qonağı dedim, elə saxlayar, niyə aparmışdınız bizi? Yəni, niyə biz apardınız da bıraxdınız, yəni? Nə məqsəd nə idi? Biz nə inirdik ki, yəni, biz orada dinç yolundan aksiyamız elədik. Bu məqsədlə, bunu zarafat elədim. Deyəndə dedi, mən axı su gətirdim, verdim. Onda xatırladım ki, doğrudan da bu əlində kulokan su gətirdi, zalda verdi ki, o cam insanlar orada su qalmasın.
Dedim, hə, siz, dedi, mənəm, dedi, rəis. Dedim, a, necə gəncsiz, dedim. Haralısınız mənim balam? Dedi ki, Bakılıyam, gülə-gülə. Dedim, yox, Bakılı ola bilməzsiniz. Dedi, niyə? Dedim, ona görə ki, nə Bakılı, nə Şəkili, nə Gəncəli, bu gənc yaşda bir şöbənin rəis ola bilməz. Olsan, o, dedi, haralı ola bilərəm. Dedim, olsan, ya Yerasın, ya Naxçıvanlı. Güldü, dedi, doğru tapsın. Ha, dedi ki, dedi qonaqlıq istəyirsə, Dilara xanım, buyurun ki, yer altı keçidi, keçin orada kafe ver, qonağımız ola bilərsiniz. Dedim ki, məni dəvət edirsiniz? Dedi, yox, bütün jurnalistləri dəvət edirəm. Gəlin, dedi, qonağım olursunuz. Dedim, çox sağ olun. Jurnalistlər də üzümü tutdum. Dedim, ay jurnalistlər, dedim, görürsünüz, rəis nə yaxşı, dedim, hamımızı qonaq dəvət edir. Gülə-gülə belə bir zarafat oldu. Sonra mən jurnalistlərlə, üç nəfər biz oradan ayrıldıq, getdik. Onlar qaldılar orada. Bunu deməkdə sözümün canı var. Həmin günü Əvəz Hafizdi, o ki başını kəsib öldürdülər, o üzdən İraq. Həmən götürür zəng vurur Fatimə Mövlamlıya. Fatimə Mövlamlı ona təlimat verir. Bunu yanında olan kimi yanında eləyib həmin insan mənə çatdırdı. Təlimat verir ki, sən Səadət xanıma zəng vur, denən Dilara xanım polislərlə getdi kebab yeməyə. O da götürür Səadət xanıma deyəndə, deyir səsli atkinə mən bəyin qarşısına qoyum. Yəni belə bir söhbət olub. Mən bu sözü söhbəti, həmin jurnalist xanım mənə sonradan bunu çatdırdı ki, sənə çox böyük oyun gedir, xəbərim var. Dedim, nədir? Dedi, Əvəz Hafizli Fatimə Mövlamı ilə danışdı. Səadət Cahangir qızına səslər atır, sənə torba tikirlər. Dedim, mənim onlardan nə əlaqəm ki? Dedi, bilmirəm. Bir müddət sonra mən bunu söhbəti eşitdikdə, mən götürdüm, narahat olma, sən kamil vüqarlı, darıxma, hər şeyi açıqlayacağım, o 100 manat da deyəcəm, heç darıxma, ürəyi sıxma. Mən götürdüm, Sadə Cangil qızına zəng vurdum dəfələrlə, mənə cavab vermədi. Bu belə qaldı. Ondan da keçdi burada bu, bağışlayın, biri var burada, özünü yaman dağıdır, 100 manat söhbəti. Mən gəlim indi bu 100 manat söhbətinə. Polisdən 100 manat pul almışam. Bu söhbəti mən sizə açıqlayayım, nə 100 manatdır. Hamınızın da məlumatı olsun. Bir il bundan qabaq Sevin Sadıqova, Gülmürə Aslanova, bilirsiniz ki, yoldaşları üçün səfirliyi önündə aksiyalar edirdi. Mən o zaman xanımlarımıza dedim ki, gəlin bir neçə xanım bunlara dəstək olaq. Sağ olsunlar. Onlar da 5 nəfər gəldi. Biz bunlara dəstək aksiyasına prezident administrasiyasının önündə aksiya edəcəkdik. Biz avtobusdan mən düşdükdə Mətanət Turanı gördüm. Bərabər getdi yer altı keçidin başına qədər. İçəri şəhərlə üzbəüz. Baxdı ki, metro tərəfdə bütün polislər oradadır. Orxan müəllim, mən ilk orada tanıdım. Mən tanımırdım onu. Mətanət dedi, a, rəis buradadır. Dedim, kim dedi, o mülki formada olan Ağbaşdı. 9-cu səbəlin rəisidir. Bizi gördü dedi. Dedim, gəl biz bu istiqamətdə aşağıya doğru gedək. Dedi, onsuz da dalımızı gəlirlər. Amma polislər çox idi Filarmoniya bağında. Mən dedim, axı, bunlar harada məlumat tutdu, bizə görə mi gəldilər? Sən demə o günü Gəncəm ya toz işi üzrə məhkəmə gedirdi, bilirsiniz, ağır cinayətlərdə. Həmin analar məhkəmədən çıxandan sonra gedib orada aksiya ediblər. Polislər onları dağıtmaq üçün orada var imiş. Orada ona görə yığışıblar. Bizdən bundan məlumatımız olmadı. Bir yer altı keçdi Orxan müəllim. Yanımda 5-6 polisinə yaxınlaşdı. Mətanət xanım, necəsiz, hara gedirsiniz filan? Deyəndə mən dedim ki, xəstəyana gedəcəyik. Hə, gəlin sizi yola salıq gedin. Dedim, yox, biz xanımlar var, onu gözləyirik. Bu arada bizim o xanımlar da, mən aralandım, onlara da məlumat verdim ki, yaxın burada durmuşuq, gəlirsiniz, amma güya xəstəyana gedirik, burada açıq verməyin. Xanımlar yanıma gəldilər. Bu zaman dedilər, ne edək? Dedim, gedək Nizami Heykəlin yanına minərik. Mən bunları azdırmaq məqsədi ilə oradan istəyirəm uzaqlaşaq. Deyəndə Orxan müəllim dedi ki, biz xanımlarımızın birinə dedi, siz dedi, xəstə yanına gedirik də, filan fəsməkən. Dedi, xəstə yanına əlboş gedərlər. Xanımlarımızdan biri adını çəkməyəcəm. Dedi ki, biz cəbhəçi insanlar, bizim pulumuz var, işləyirik ki, pulumuz olsun, xəstə yanına əl dolu gedək. Dedim, mən dedi, gəlin sizə dedi, nə lazımdır alım, xəstə yanına əlboş gedməyin. Dedi, çox sağ ol, elə özümüz də alarıq, dedi, pulumuz olsa, pulunu versən özümüz də alarıq. Biz oradan yeraltı keçəndə bu polislər, Orxan müəllim bizlə bərabər Sabirin heykəli olan yerə qədər, ora qədər piyada yürüdüm. Yolla bizlə söhbət eləyərək gəldi. Ora çıxardığında bu söz verdi, mən sizə xəstəyana getməyə pul verdim. Çıxartdı 100 manat mənə verdi. Dedi, alın bunu, taksi tutun, gedin xanımlarına, xəstənizdə Allah şəfa versin.
Bizim de məqsədimiz bunu, bunları azdırmaq məqsədiyle idi. Burada rüşvət almaq deyildi. Yəni ki, bunları azdıraq, gedək aksiyamızı eləyək. Sevinç Sadıqova bu arada zəng vurdu. Dedim ki, ona dedi, işte, yəni belə yolla başa saldım ki, gəlginəm falan yerəm. Başa güya kızımla danışdım kimi belə bir şey imic verdim orada. Həmin 100 manat aldım, gəldim xanımlarla. Mindim avtobusa, mən zəng vurdum jurnalistlərə də, o başqa xanım var gələcək, ona da məlumat verdim ki, gəlin Nizami metrosunun yanına. Gətirdim o pulu 20 manat, 20 manat xanımlarına xırdaladım, böldüm. Yerdə qalanı, məndə 40 manat pul qaldı, dedim ki, gəlin gedək, o jurnalistlə gəldi. Getdi, oturduq, çay alısım aradım, oturduq, bir saat məsləhət elədik, biz aksiyanı harada eləyək, artıq evdən çıxmışıq filan fəsməkən. Mənim ən böyük qabahatım olub, mənim pul almağım, bəli. Bu hadisə bir il keçir üstündən. Nəysə biz orada jurnalistlər gəldi, taksi tutdum, çay pullarını verdim, taksi tutdum, taksi pulunu verdim, getdik. Almanya səfirinin önündə aksiyamızı elədik. Bağışlayın, bunların hamısını açıqlama veririm ki, axı neçə gün, iki gündür mənim telefonum demir, gecə səhərə yatmamışam. Mənə yazırlar, mən bunları açıqlamalıyam. Aksiyamızı elədik, biz həm onu gülə-gülə. Gəldi partiya içində, yoldaşlarım içində, məhkəmə qonda, dedi polislərə belə bir oyun oynadıq gülə-gülə. Hətta onu da deyim, o həmən biz orada aksiya gedib eləndə, gəldi bizi gördü ki, bir saat sonra, saat yarım sonra biz orada aksiya eləyirik, bu adam şok oldu. Hətta həmən polislər iki gün sonra, niyə Məddin Əhməd o məhkəməsinin qabağında mənə dedi, Bibi dedi, sən dedi, sənin kimi 1000 dənə xanım olsa bu hökuməti yığar, halal olsun, rəisi belə necə allatdın, getdin aksiyanı elədin, halal olsun sizə. Bu sözü dedi. Mən gəlib, bunu da bu, hamısı gördü orada, partiyanın üzvləri orada gördüm, mən polislərlə danışdıma. Sonra məlum oldu ki, onlar bizim qonşu kənddən imişlər, o gənc uşaqlar. Yəni, mən həmişə hörmətlə də yanaşırlar, bunu da deyim. Bu söhbəti partiya içində hamı bilirdi. Bu söhbətdən bir il sonra Məmməd İbrahim, bilməm partiyada şeyləri coşublar, mənə, güya mən... ne edirəm, partiyama rüşvət alıram polisdən, pul alıram adıyla məni qarayxmaya qalxırlar. Bir dəqiqə evin telefonu çalır. Kimdir? Qızım. Bağışlayın, uşaqlar gəlir, ona görə mən məcbur qapını açmağa çıxdım. Hə. Bunların bu qeyrət, necə deyim, yəni bunu mənə irad bildirdilər, bu olmazdı, bu şeyə uyğun deyildi. Mən onu doğrudan da özüm də sonra fikirləşdim ki, çox naqqərə etməyidim. Bu barədə öz aramıza müzakirə də oldu. Həmin xanım dedi, bəli, mən orada bunu irəli sürdüm, bunu bu sözü dedim, bunun nə günahı var, siz dedi. Yəni biz bu məqsədini eləmişik, xanımlar məni savunmağa qalxdı. Maalesef gəldi axırda nəticə. Nəticə fərqli oldu. Fərqli oldu. Bu fərqli yönə yönləndirdilər. Hansı ki, bir il bu işin üstündən keçəkdi, geçdikdən sonra. Sonra mən açıqlayım. Həmin o üzdən İraqın əli ilə qara yaxma oldu ki, sizə bayaq dedim, kebab yeyilib, nəm bu söhbətlər. Mən sizə indi göstərə bilərəm, jurnalistlərin içində təxribata başladılar, həmin təxribatda səs qaydı da var. Xanım özü bildirir ki, səs qaydını da atmışam partiyada bir neçə nəfərə, onlarda da var, indi bəlkə də buradan tapı çıxartmaq mənim üçün zaman alar. Deyir, mən bəli, bunu özüm, iki nar nömrəm var, bir telefonda özüm onu qurmuşam, bu xanımın bundan xəbəri yoxdur, bunu eləyən mən özüməm. Mən özüm bunu açıqlamışam, açıqlama da verir ki, bu xanım gələndən bunu ayağının altından qazıb arxasından vurmaq istəyən çox olub, üzünə gülüb, həmişə buna istəyiblər, buna zərbə vururlar, bu adamları üzə çıxarmaq üçün mən bunu eləmişəm. İndi də bir neçə gün bundan qabaq bilirsiniz, Əlizad Baxtiyarın canı bağlantısı olmuşdu, partiya sədriyindən seçilmədiyinə görə Gəncənin sədri. Eyni zamanda bu video mənə gəldi, mənə atılmışdı, bunu izlədim. Mən bunu bir nəfər yoldaşıyla dedim ki, sən görmüşsən Əlizad Baxtiyarın bu videosunu? Dedi, yox. Dedim, bax ki,
Adam dedim haqlıdır bəzi yerdə. Haqlıdır. Çünki biz gərək demokratik olmalıyıq ki, başqasından da demokratiyanı tələb eləyək, gerçəkləri deyək. Bizim əgər demokratik deyilsə, bizim kimsəyə də miras tutmağa haqqımız yoxdur. Bunu da mənim əlimdə əsas var deməyə. Çünki konferans keçirildi. Konferansda qurultaya namizədlər seçilirdi. Həmin zaman bizim özümüzün şöbəmiz içində saxtakarlıq oldu. Bütün şöbə buna qalxdı ayağa. Hamı dedi, bu düzgün olmadı, düzgün keçirilmədi. Gəlin dedilər, yenidən keçilsin. Buna rəhbər Seynağa Məhmədli başda olmaqla hamısı etiraz elədilər. Onlar etiraz elədi, dedi, xeyr, doğru olub. Emin Səlim də bu aparıcı idi bu işdə. Mənim burada çıxışım bunların xoşuna getmədi. Mənim bunu iradımı bildirməm. Mənə dedilər, sən partiyanın içində təxribat eləyirsən, partiyanın içində parçalama eləyirsən, partiyanın içində bu, belə hərəkətlər eləyirsən. Həmin zaman Şenağa bəy bugünkü statusda yazdığı kimi mənə irad bildirdi ki, sən partiya tüpürmüsən, partiyanın ləyaqətini alçaltmışsan, liderə tüpürmüsən. Əvvəla mənim o səs qaydımı Mir Şahin Real TV-də də veribdi. Onun neçə il bundan qabaq hamınız bilirsiniz. Orada da mən yenə bunların haqsızlığını, bunların belə eqoluqlarına görə mən etirazını bildirmişəm. Orada tüpürmən mənim Emin Səlim olub o ünvanlamam. Mən ona hisslənmişdim. Bilirsiniz, mən neçə ildir burada mübarizəmi bilirsiniz. Bu partiya mənim çox böyük qatqılarım, əməyim olduğunu bilirsiniz. Öndə gördüyünüzdən başqa arxada görmədikləriniz də var. Mən bu partiya 100-100-ə qədər bəlkə insan cəlb elədim. İndi neçə nəfər qalıb ətrafımızda. Hamısını elə bir hərəkətlə hamısı elə elədilər ki, çoxsu uzaqlaşdı. Çox gözəl, savadlı, ziyalı elə bir uşaqlar gəlmişdi. Şəxsən mən gənclərə, o zaman Emil Maniyev idi bizdə şöbəmizdə sədir. Emil Səlimə dedim, siz gəncsiniz, bu gəncləri ilə davamlı oturun, durun, bunları marifləndirin. Elə bir davranış elədilər, o gənclər hamısı uzaqlaşdı. Qanə ol etmədi onların hərəkəti onları, ona görə də partiyadan uzaqlaşdılar. Mən bunlara bu iradımı bildirəndə mən oluram pis, mən oluram təxribatçı, mən oluram partiyada parçalanma etmək. Bu nə qədər doğrudur, onu bilmirəm. Əgər mən haqsızsamsa, deyin Dilarə xanım haqsızsan. Mən bəlkə bu çıxış etmək istəmirdim. Bunların mənə qarşı etdiyi bu haqsızlığa görə mən bu çıxış etmək zorunda qaldım. Mənim ona məcburatlar. Şenağa bəy bugün yazır ki, mən Dilara xanımı çağırdım, 2 saat ona söhbət elədim. Əvvəla Şenağa bəy, mən 5 gün sizin dalınıza düşdüm. Hər gün dedim ki, bəy, gəlin görüşək. Mənə qarşı partiyanın içində bax, bu oyunlar gedir, bu təxribatlar gedir, bu qədər hadisə var. Mən get dedi xəstəyəm, get dedi vaxtım yoxdur, məni bir getdim, gəlin, yenə eyni şey yazdı, mən o görüş yerimizdə gedib uzaqlaşdım, geri dönüş etdim. Ən sonunda 5 gün sonra biz bununla görüşdük. Mən bütün mənim başıma gələn, ta Afa İbrahim Cəfərovanın o vaxtdan bəri bütün bu hadisələrin hamısını qabağına qoyanda, İnanın ki, Qurana and olsun, adam ağladı. Biraz da gözü suludur, ağladı. Dedilər, xanım, mən bu qədərini bilmirdim. Sizə qarşı çox böyük, dedi, doğrudan da haqsızlıq olub. Mən getdiyimdə ərizəmi yazmışdım, əlimdə 2 dənə ərizə. Qarşısına qoydum, Qadınlar Şurasının sədrinə istifamı tələb etdim. Ərizəmin biri ona verdim. Dedi, bu nədir? Dedim, onu da kənarına yaz. Tarixinlə imzanı at ki, qəbul etdim. Həmin ərizə məndədir. Lazım gələrsə, istəyirsən, sosial şəbəkədə də paylaşa bilərəm. İndi bağışlayım, birdən-birə canlıya keçdim, onu hazır eləmədim, ona görə vaxtım alır deyə. İndi imkanım yoxdur, onu çıxardım. Amma indi bu günlər onun yazısında tamam fərqli danışır. Mən sizi çağırdım ki, gəlin görüşək, gəlin görüşək. Biz sədirsiniz, mən sizi görə bilmirəm, dərdimi deyə bilmirəm. Mən ona deyəndə mənə dedi, sən mənə nə demirdin? Dedim, bəy, mən sizi nə zaman görə bilirəm ki, görüşə bilirəm ki, mən sizə partiyanın içində olanları deyim. Mən, yenə də deyirəm, mən elə bir insanım ki, bu günləri erməni mənim ən böyük düşmanımdır. Həyatda ən sevdiyim insan atam olub. Əgər atam bu günləri haqsız danışıb, erməni haqlı olarsa, erməni tərəfindən atama qarşı durarım, onun haqqını savunan insanım. Gerçəklər budur, bayaqdan orada özünü öldürürdü biri, nə idi adını da bilmirəm. 100 manat söhbəti, 100 manat söhbəti, indi bizim 100 manat nə söhbətdir? İndi mənim günahım nədir? Mənim günahkarımsa, deyin ki, günahkarsan,
Bəli, o barədə həmin o 100 manat söhbətində mən çox böyük səhvlik eləmişəm ki, onu elədim. Düzdür, o çıxış yolu kimi biz özümüzdə necə deyirlər, zarafat olaraq belə əyləncə kimi bunu elədik. Amma bunu bir ildən sonra gətirib belə bir şeyə bağlamaq, bir ildən sonra bunların içində bu iş yarandı ki, bu doğru deyil, partiyaya qarşı aykırıdır. Partiya rüşvət alan 100 manatı alıb, orada 5-6 qadındır, 5-6 polis var, onların içində almaz küçənin ortasında. Daldı da gizlin dalar yəqin ki. Hə, bir də gəldi, bağışlayın. Mənim bu telefonum, yadınızdan səbəbə, mən bir ara polisə düşdükdən sonra 24 saatda bir profil açırdım. Sahib Rüstəmli Allah şahidədir bir profil verdi mənə 3-4 illik bir profilini. Orada mən öz adımı qeyd edib. Həmin profili açdım. Bir sutkadan sonra işləmədi. Hamı şok oldu ki, bir sutkadan sonra mənim profilim işləmir. Çünki mən polisə aparmışlar, polisə mənim telefonumu almışlar. Nə etmişlərsə, telefonum artıq, mənə dedilər, bu telefonu dəyişməsən, qeyri-mümkündür, yeni profil açanmasın. Üç ay mən Facebooksuz qaldım, məcbur qaldım, mən kreditə 329 manata optimaldan getdim, telefon götürdüm kreditə. O zaman mənim bu kreditimi hər ay mən işləyirdim. Kiçik məkan işlədirdim bildiyiz kimi. Paşa dadaş saatiyə verirdim. O hər gün mənim yanımda olurdu. Sağ olsun, o mənə qardaş kimi hər zaman dəstək olub, kömək olub. Maşınla bazarlığa götürüb, işə aparıb, bıraxıb. Hər gün demək olar görüşürdük. Mən ona vermişəm. Mən məkanı bağlı saxlamamaq üçün, bir-iki saat bağlamaq zorunda qalırdım. Əgər mən o ödənişə geçsəydim. O mənim əvəzində gedib ödəniş edib çekləri gətirib. Həmin çeklər məndədir. İndi mənə qarşı partiyanın içində belə bir oyun oynayıblar ki, güya mən bu telefonu mənə 500 manatlıq telefon polis mənə alıb verib. Bunu partiyanın içində mənə çin-çinə vuruşan, döyüşən bir qrup, hansı ki var, Ağat qrupundan gəlib yığılıblar Nərmanov şöbəsində, həmin onlar mənə dedilər. Mən məcbur qaldım bütün bunları açıqlama eləyəm. Özlər də gözəl bilir ki, belə bir şey olmuyub. Mən bunu deməklə görürəm ki, xeyri yoxdur. Mən burada bütün bunlarını açıqlayıram ki, bunları mən bütün bu hadisəni də sədrimə də dedim, emilə də dedim, hər kəs dedim, heç bir tədbir görülmədi. Kim də dediyini də bilir. Dedim, o adam çıxarsın ortaya, qoysun ki, kim deyir, görüb dəlil sübut varsa, ortaya mən dəlil istəyirəm. Mənim dəlimdə bugün çeklərim var, Paşa Dadaşzadə ölməyib. Hətta bu söhbət Paşa Dadaşzadənin yanında olubdur partiya bəylərin arasında. Paşa dadaşda deyib, ayıbdır, utanın, o telefonun hər ay pulunu mən gedib ödəmişim. 329 manata. Bu söhbəti də deyən Elçin Dəmiroğlu, Binəqədi şöbəsindən bu yaxına mən bu məlumatı aldım. Elçin Dəmirlə möhkəm dalaşdıq, o barədə söz söhbətimiz oldu. Mənə üzümə durur ki, sən deyir, biz deyir, məkanda deyir, orada deyir, sənin kafeyə gəldikdə, Paşa ilə ikimiz idik, sən deyir, dedin ki, mənə bu telefonu rəis veribdi. Üzümə durdu. Paşa Dadaşzadə eşitdi bunu. O da çox hirsləndi. Deyir, bunun başı çatmır. Bu dəlidir nədir? Mənim üzümə qızıl-qırmızı günlə iftira atmağa qalxdı ki, sən bu sözü demirsən. Bax, bunun sifətlərini mən göstərmək istəyirəm. Bunların sifətini. O adam da kimdir? Məhməd İbrahim ilə bərabər yeyib içib oturan adamdır. Mənə qarşı təxribatın başına duran Məhməd İbrahimdir. Bəli, bunu deyirəm, deyəcəm də heç kim də məni sözümdən döndərə bilməz. Mən bu partiyaya gəldim, Əli bəyin əqidəsinə, mübarizəsinə inandığım üçün. Onun yanında oldum, onun yanındayam. Yenə də mən onun əqidəsinə heç vaxt şübhəm yoxdur. Lakin partiyanın içində bir qrup oyunlar gedir, bunu mən buradan şəxsən bəyin özünə çatdırmaq istəyirəm ki, partiyanın fəallarına qarşı hansı oyunlar gedir, partiyanın fəallarına necə qara yaxmaya qalxırlar. Bunu istəyirəm, bu yolla çatdırım, çünki mənim əlim çatıb onu görüb, mən ona deyə bilmirəm. Mənə çoxsa açıqlama gözləyirdi, dünəndə mənə gələn zənglərə, bu gecə yatmamışam, bütün günü zənglərə görə mən məlumat verməli dedim ki, açıqlama verəcəm, hər kəs məndən bunun haqqında məlumat bilmək istəyirdi. Deyəcəyim bu qədər, indi qərar sizindir, mən haqlımıyam, haqsızmıyam, mənə qarşı olan oyunlar, bu qərarlar haqlıdırmı, haqsızdırmı, bunu siz qərar verin, qərar sizindir. Mən bunların üzünə sağlığımı itirdim əsəbdən. Sağlığıma mal oldu. Bunlar mənim artıq o dərəcə çatırdı ki, mən uzun müddətdir bu canlı bağlantı çoxdan eləmək istəyirdim. Yenə də partiyama, sədrimə hörmətsizlik olmasın deyə etmirdim. Dözün, dedim ki, partiyama bu böyük bəlkə udar ola bilər. Partiyama
Mənə yaraşmır bunu etmək. Bəlkə də məni qınayanlar olacaq, bilmirəm. Amma mən bunu açıqlamaq zorundaydım. Açıqladım. Artıq bunu bu həddədə onlar məni özləri çatdırdılar. Yazdıqları yazılarla. Həmin o şəxslər ki var mənə bu kompleni quranlar. Saxta profil var. Türkan nə evdir, odur. Burada bir iki nəfər hansı ki yazır, özünüz biləcəksiniz ki, yazan həmin şəxslər. O saxta ikinci onların fake profilləridir. Onunla mənə qarşı yazırlar. Artıq bu qədər deyəcəyim, bu qədər. Sağ olun, sağlığına qalın. Mən mübarizəmdəyəm. Yenə mən necə lazımdır, sözümün arxasındayam. Ağa qara deməyə heç vaxt məni məcbur edə bilməz. Bağışlayın, o burada otur, qalx, mən ona boyun əyən insan deyiləm, mən zombi deyiləm. Mənim öz əqidəm də var, yolum da var. Mübarizədəyəm. İnşallah daha güclü mübarizədə məni görəcəksiniz. Heç kim məni mübarizəmdən döndərə bilməz. Sadəcə onu demək istəyirəm ki, 19 oktyabr mitingində Əli bəyin yanında olan insanları Tofiq Yağbunu bilirsiniz tutdular. Necə vəziyyətdə ən son qalan Niyaməddin Əhmədov 13 il verdilər. Aqil Hümbətov 10 il. Mənə qarşı hakimiyyət eləmədi. Mənim öz partiyam içinə hakim özünü doğrudan da müxalifətçi kimi göstərib partiyanın içində oturub kimisə təlimatını keçirdik yerinə getirib partiyanın içində irəli gedənlərə, partiyanın içində fəalları ruhdan salma, partiyadan uzaqlaşdırmaq istəyənlər, partiyanın içində parçalama istəyənlərə əli ilə məni vurmağa qalxdılar. Bu qədər deyəcəyim, məni hakimiyyət vura bilmədi, bu yolla məni vurmağa qalxdılar. Deyəcəyim, bu qədər sağ olun, sağlığına qalın. Deyəcəyim, bu qədər lazım gələrsə, sonra yenə görüşərik hələlik. Gecəniz xeyirə qalsın. Nəyə, birinci yaz paylaşıb, sonra canlı açıb danışardın da? Yazmışam, dünənlə olub.